Hər vaxt dost xeyr, dəyərli izləyicilər, həblə bir restoranda aşbaz işinə düzəlmişəm. Ümid eləyək ki, habı işdə yarıdacaq. Qəşəx meyvələrimiz, tərəvəzlərimiz, bütün ayın oyunlarımız var. Göy göğürtülərimiz sveci-sveci, babilin... Sifarişimiz də gəlif qamburger pişirməli yox. Görək xaladeynikimizdə nə var? Pəh, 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 pəh. Hayda, çiyələk, nəfsim çəkdi laf. Görəsən, işim yoxdur. Dimaq ayın oyunlarımızı yığmağa bizə qab lazımdır. Elə abın götürək. Gədəbəy kartofu, soğan, getdi qaba. Tökür o qabla stola. Qamburger çörəği. Qamburgerin ətləri də xaladeynikdə. Hindi görən olsaydı, deyəsiydi, nə biləm, əli və əlcək taxmamsan, nə qarımsan. Bas geçsin, əlcək nəyimizə lazımdır, elə bir qartopuza da oynayacaq. Ustanın əlinin ləzzəti o yımağa çıxmadısa, o yımaq-yımaq döyül. Çörəğimizi, ətimizi, zadımızı abda qızardıq, düşdü. Xoddan yoraq. Bəh, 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 bəh. Ətimiz abda pişənə qədər soğanımızı, kartofumuzu, zadımızı doğrayaq. Ucu iti döyül, nəsə kəsmir. Harda itiliyək, abı? Deyən yoraq. Haa, yəqin ki, abı itiliyək. Bir yoxlayaq. Bəh, əla. Cıqqılı-cıqqılı soğanımızı da doğrayırıq. Gedim ətə baxım, yəqin ki, pişər. Bir balaca çörəğimiz elə bir yanıb. Heç sad olmaz, əsas ətlərimiz qəşəq pişib. Yəni bir qırıq üstü qaralıb da nə olacaq ki? Əsas odur ki, ətlərimiz gözəl bir şəkildə qızarıb. Çörək isə... Nə qarcaq ayabları? Ümid eləyək, oradakı kamera döyül, müdiriyyət baxmır. Məncə həblə qoysam çox da bilinməz. Qara çörəkdir də nə oldu ki? Hindi kartoşkələrimizi pişirək. Asta, asta, tökürük. Bir dənsi yerə düşdü. Şox, getdi abra. Xod da dox. Yağımız dolur. Və polnu xod. Bəh, bəh, bəh. İyə bax da, iyə. Yağın içində həbl eləyən oğlan axtaram. Ləzzət elədi, ləzzət. Biraz sabun. Tökürük abra ki, kartoşkalar qaralmasın. Bəh, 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 məncə super qızardı. Kartoşkalarımız da töktü qabra. Bir dənə pomador. İlk öncə nə qarıq, yuruq. Çünki hijyen, təmizlik önəmlidir. Bir qırıq pomadorumuzun üstünə sabın. Qəşəx, qəşəx sürtürük. Sonra da yuruq. Xırda-xırda doğrayırıq. Cıqqanda pendir kəsirük. Dimaq, çoraq ət pomidor, üstünə də pendir. Sonra bir dənə ət qoyruq deyənə, yanmış yeri qoymayaq, çox palit olmasın. Və sonda bu çörəyi də üstünə. Qardaşımsan qamburgerin gözəlliyinə. Dünyada həblə Deyən görək, bu da bir boş qaf götür və onun üstündə düzəldək. Çünki qıraqda qoyan kimi dağılır. Habıcın işlərim nəsə təs gətirir. Deyəsən, maaşım ancaq abı rastxodlara verəcəm. Dimaq qamburgerimiz, yanında qızarma kartoflar. Super. Məncə tam ekranda görünən kimi hazırlamışam. Baxın, görün nə qəşə... Abu, mən 5 saat səliqi ilə yığdım axı. Onsuz da keyf qanında qarışacaq da. Söz sifariş hazırdır, gəlin götürün. Maraqlıdır, üst-üstə nə qədər qab yığmaq olar. Aha, neçədən oldu? 20 dən oldu deyəsən, biraz tərəvə düzəldək, aşmasın deyə. Görə qabda nələrimiz var. Bu nədir? Baldır deyəsən. Qapağı da açaq. Moşnu baldır. Ləzzət elədi, inan ki... Zibil! Deyəsən, elə ilk və son iş günüm olacaq. Ziblər yığaq polkanın altına. Məktəb vaxtında güvər təmizləyirdik. Bütün zibilləri yığırdıq şiqafın altına. Abi, nə olan şeydir? Deyəm, bir dənə bir şey götürək abudan. Məsəl üçün, xiyar. Atdıq içinə. Haa, doğrayırmış. Növbəti sifarişimizin əblə yumurtayı nəzatdan bir şeydir. Yaşaq kənd yumurtalarından yığırıq. Məncə bəsti. Keçirək sifarişlərimizi hazırlamağa. Bu yumurtaları təbii ki, bir-bir... Sənin iç və zibil olsun, ha! Bir dənə iş düzəməlli getmir. Dinənə, sən lazımdır 50 dən yumurta yığırsan. Bir dənəsin götür, fişo da. İndi siz profesionallığa baxın. Göydə yumurtanı açan oğlanlar var, şərait yoxdur. Düz dabını tutuzdurana qədər bir iki dən yumurta qırdım, amma nəysə, yəni yenə yaxşıdır. Qlazokumuzu pişiriq. Arada hoyana bu yana eləyirik ki, sarısı da pişsin. Üstünə baldan zaten vururuq. Hazırdır. Təzə-təzə yana göyündən, göyərtisindən. Ətin də belə qəşax yerindən pişiriq. Belissimo mancarino chorizo. Bayaqdan da bunu görəm, amma nədir görəsən? Blenderdir deyəsən.
Bu... Getdi 5 saatlik əziyyətim. Oldu yumurta supu. Səni çıxardanı da, ta bura qoyanı da. Ay usta, yumurta sifarişi nə oldu? 5 dəqiqə göndərək, biraz da dözün. Usta, bayaq qamburgeri yiyəndən sonra müştərinin vəziyyəti püstəşdi. Ay nə bilim, təcili yardım zat. Ziblə düşdük deyəsən. Ha yazıq, yəqin nəsə ürəyində zadında problem var imiş, heç də olmaz düzələr. Day tez abi yemağa hazırlayaq. Ayda əti yumaq yardan çıxmışdı, heç də olmaz pişirəndən sonra yuyaq. Ucundan bir kısok kəsiroq. Ah, haba bilə. Yaxşı abi, boyda şeyini ağıraq. Şərik, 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 gəl. Bir dənə yumurta pişircək, abraların gününə güzər anına bax da. Elə yumurtanı çiçik basaq yana, göğərti. Yəni məncə tam istənilən kimi, hözüdür. So, hazırdır. De aparın verin zəhərlənsin. Sözün əsl mənasında. Dimaq bir tava götürürük, tullayırıq göyə, göydə tutub qoyuruq stolun üstünə. Bir dənə kələm götürürük, hop, göyə tullayıb ortasından kəsirik. Xırda-xırda doğrayırıq tavamıza. Habi yemaqda əsas incəlikdir, incəliğa fikir verin. Bol-bol içmiş qayağı tökürük, hop, və qəşçək baldan əndəririk. Sonra yağın içində qızardırıq. Bir reistə qazda pişiririk. Təzə-təzə göydən göyərtimizdən dərif, atırıq yemağımızın üstünə. Gözəl-gözəl qarışdırmağı unutmuruq. Bir dənə pütöy balıq, üzərinə 250 ml kakos suyu əlavə edirik. Son olaraq da peçkiyə qoyub bir yarım saat pişiririk. O pişənə qədər abıda qarğıdalanı qazda bir dənə pötlədirik. Yemağımız da hazır olur. Qarğıdalanı əlavə edirik. Soğan... Və habı hazır əsrarəngiz yemağımızı apab tökürük zibil qabına. Çünki habı heç kim yeməz. Əmr tabi ədirəm. Görək habı partladanı qazanın altına qoyanda nə olur? Yer var. İndi sizə kök almaq, əzələ kütləsini artırmaq üçün gözəl bir kokteyl göstərəcəm. Dimaq darçınlarımızı tökürük blenderə. Arxasıca pomidor, yumurta, bir dənə çiyələk. Və sonda mal əti. Üzərinə 250 ml inək südü, çıqqan qazda isidiroq və protein dolu qarışımımız hazırdır. Habını məşqdən və məşqdən sonra içirsoz. Öldüm mən. Sabın ağzıma sabın. Düzdür biraz, tam o deyil. Amma əsas odur ki, can oza xeyirdir. Hər şey bir qırağa, artıq ciddi-ciddi iş görmək vaxtıdır. İndi qəşəx bir dənə sup hazırlayacaq. Qazanımızı qoyuruq qazın üstünə. Kartoşkalarımızdan götürürük, qoyuruq qaynamağa. Kartoşkalarımız qaynayana qədər bir dənə biberimizi xırda-xırda doğrayırıq. Və təbii ki, diqqət edirik. Nə oldu lo? Obralar niyə partladı? Kartoşkalarım hanı? İstəmirəm, vapşim. Dəyərli izləyicilər, məsəl üçün kampda falan ola bilərsiniz və əblə əlozda qaz olar. Deyə bilərsiniz ki, mən abında nətə yemaq pişirim. Baxın, isə öyrədəcəm. Məsəl üçün, əti qoyduza bu qaz balonun üstünə. Əblə bir qaz yandıranla da balonun böyründən başlayırsınız isitmağa. Əblə başlayır qəşəx pişmağa. Ya da ki, elə tək abı ilə də pişirə bilərsiniz. Xüsusi bir sifarişlə yemaq hazırlayıram. Barmaqlarınızı yalayacaqsınız, barmaqlarınızı. Bəh, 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 hazırdır. Assorti, nətərdir. Qaz balonları ilə bir dənə eksperiment aparmaq istəyirəm. Görək nə olur. Elə bu? Şo? Nə oldu kişi? Niyə partlama? Yo, yo, apoyda deməmişdim da, apoyda yo! Ümid eləyək ki, bizi işdən qovmazlar. Dimaq gördük o zabı üsülünlə, qablarozu yumağı daha əyləncəli hala gətirə bilərsiniz. Hə, görək nə olur. Yavaşca, abı da qoyduq abıra. So, getdik. Davay, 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 davay.
Şu habile başladı öz qabları yumağa. Hobri restoranımdan çıxdım, üce başqa yerdə işə düzəlmişəm. Habda da ciddi işləyib heç bir farmazonluq eləməyəcəm. Və ha bu gün dəyərli izləyicilər üç bacı dolması bişirəcək. Badım canımıza qəşə ətimizi zadı qoyduq. Üstünü örtdük. Biberimizin də içinə ətini zadı qoyub bağladıq. Ədavasının zadını vuruq. Ha bu dəfə həqiqətən möhtəşəm bir şey çıxaracağım ortalığa. Xırda-xırda ətlərdən də üstünə doğrayırıq ki, qabığına da tamı çıxsın. Gözəl. Yemağımız pişənə qədər vaxt itirmədən salatımızı hazırlayırıq. Güzel badım canım. Zibla kalsın abi şey. Cep Prius götürüp taksi isteyeceğim.